hər həmə salam verirəm. <coughs> e, bu videoda göstərərəm necə boş qalan yerlərə qeydət etmək lazımdır. E, məndə ım, boş qalan plan yerlərinin jurnalı da var. Bir istifadəçi göndərib mənə. Keyfiyyəti düzdür, bir az zəifdir, amma yenə yəni görmək olur. E, onu da e, istəsəz video altında yerləşdirərəm mən. Deməli bura qeydət etmək üçün daxil oluruq. İlk öncə dimgov az saytına daxil olan kimi burada ən birinci bölmədə elektron ixtisas seçimi müraciəti aşağıda yazılı alət ətmə boş qalan plan yerləri bura tıqlayırıq və ən birincisini seçirik. Sonra optrent üçün starçı adı fin daxil edirik. Əhm, <silence> burada da yazılıb ki, iqtisad İxt seçimi mərhələsinə buraxılmış. Bəzən, ə bəzən 1 2 izlədici kommentariyə də yazı, yazıb ki, bəs mənə belə bir ə, məktub nəyə görə gəlir? Yazıb ki, siz ixtisas seçimi mərhələsini niyə buraxmırsınız? Mən bu sual ə, barəsində, yəni bu suala görə çox düşüncəldim, özümə görəni öz düşündüyümü deyirəm. Ə belə bir qərarə gəlmişəm. İndi sizə də göstərəm bunu. <coughs> Deməli, boş qalan plan yerlərin PDF faylı var. Məndə jurnal. İndi ora daxil ola baxa görə nə var orada, nə göstərir. Ə, mən indi ə, parol yığdım orda sayt. O 4-cü qrupdan verirdi. Ortopedik stomatologiyanı bitirib, ə, məndən paralel qrupdandı. Haşilib ki, ə, mən boş qalan yerləri qeydiyyat eləyəsəm. E, orta tibbi ixtisanalogiyadan e, yalnız yalnız deyən 4 ixtisası vermək olur. Ekologiya, bioloji, biotexnologiya və stomatologiya ixtisaslarına sənəd vermək olur. E, və bura daxil olub baxı 4-cü qrupda nələr qalıb? Hansı boş yerlər qalıb? Baxın burda. 4-cü qrup kim biolog müəllimlə bizə aid deyil. Yəni bura biz daxil ola bilmərik, subbachelor kimi. Sonra hmm, a aşağıda baxaq görək Xəzər Universitetində bioloji müəllimli, kimya müəllimli, kimya müəllimli bizə aiddir, bizim ixtisasdır. Biolog müəllimli bizim ixtisas deyil, psixologiya bizim ixtisas deyil. Ardınca baxaq nədir? Deməli, Dövlət Aqrar Universiteti. Deməli, bağçılıq, su ehtiyatlarının aqva nədir bu? Aqva aqrikultura. Sonra psixologiya odla yurdunda psixologiya. Deməni belə qənaatı gəlmək yəni olar ki, 4-cü qrupda bizim subbachelor kimi seç seçə biləcəyimiz ixtisasa uyğun boş yerlər qalmayıb. Ona görə də həmin səhifəyə daxil olanda burada Tay harda idi bu? Hər nəsə ona görə də bu səhifəyə daxil olanda qeydət keçəndə deyir ki, boş qalan e, yəni ki, siz ixtisas seçmək edə bilməzsiniz, buraxılmırsınız ora. Yəni ki, kimdə beləncinə bir yazı gəlirsə, e, bilin ki, bir, bir 100% də bilmərəm, təxminən bir 70-80% demək olar ki, ona görədir. Yəni onsuz da beləncinə də ixtisas seçimi yoxdur. Orda. Bizə yuğun ixtisas seçimi qalır. Ancaq abiturientlər burada seçə bilərlər. Yəni rahat abiturientlər seçə bilərlər boş qalan yerə də yaxşı bir yerlər qalmıb burada. İnanmıram bir yaxşı bir nəsə bir <coughs> ürəyiniz istədiniz. Amma belə baxanda Lənkəran Dövlət Universitetində maliyyə var, bran seçmə olar. Abiturientlər seçə bilərlər. Pisdir qəşəng şey, iqtisadıdır. Yəni abiturientlər üçün qalıb e, iqtisadçılar qalıb, amma ki subakabalorlar üçün demə olar ki, heç bişi şey qalmıb. Yəni seçəni seçiblər. Sağ olun, gələn görüşənədək. Bu videonu mən yerləşdirirəm öz kanalımda. Yəni bu e, faktiki baxdığınız e, videonun altında kommentar böl, e, bölməsi var. Ora daxil olub e, həmin bu PDF fayla baxa bilərsiz. Kimə lazım olsa məndən xahiş eləsin. Kimə e, ilə, e-mail ilə fərqi yoxdur, ora göndərə bilərəm sizə.